Vətən müharibəsinin il dönümü münasibəti ilə Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Nazirliyin rəhbər heyəti 2-ci Şəhidlər Xiyabanını ziyarət ediblər. Hərbiçilər ölkəmizin müstəqilliyi və ərazi bütövlüyünün təmin olunması uğrunda şəhid olan qəhrəmanlarımızın xatirəsini bir dəqiqəli sükutla yad edib, ruhlarına dualar oxuyublar. Nazirliyin rəhbər heyəti şəhidlərimizin məzarlarını ziyarət edərək üzərlərinə gül dəstələri düzüblər.